Laçın rayonunun Zabux kəndində yaşayan ermənilər Azərbaycanın elektrik xətti çəkməsinə mane olur. Konkret AZ xəbər verir ki, separatçıları təmsil edən Martiros Akopyan bildirib ki, Azərbaycan tərəfi kəndin içindən elektrik xətti çəkmək üçün dəyək basdırmağa hazırlaşır. Lakin Ermənistan tərəfi buna mane olur. Hazırda danışıqlar aparılır. Ermənilər gileylənirlər ki, sülh məramlar özlərini bir tərəf kimi göstərdilər, əslində isə sülh məramlar ermənilərə qarşıdır. Bütün bu yeni gələn Livan və Suriye erməniləri tez bir zamanda işğal etdikləri Azərbaycan kəndlərini boşaltmalı və sahibləri ora qayıtmalıdırlar. Qoyakopyan və digər ermənilər birlikdə 5-6 il əvvəl gəldikləri Livandakı evlərinə qayıtsınlar. Azərbaycan öz torpaqlarında nə istəyir tikəcək, necə istəyir elə də olacaq.